Usikum ve nefsi bi tekvallah. Size ve özüme ilahi tekvaya riayet etmeyi tövsiye ederim. Kıyamet hakkında düşünmek asandı. Ölüm var ortada. Ölüm kömeliyir. Adam ister istemez bir ahırım ne olacak ha? Bir adama parır defne edir çiğninde deyir ha ahırı budur. Ölüm dikkati çekir kıyamete. Ölüm dikkati çekir ahirete. Ama zuhur tedrici aram aram yönelmedi. Zuhur için ile bir şəxsən sənin diqqətini çəkəcək belə bir mühüm hadisə baş vermir. Salman deyir, qiyamət, İmam Zamanın zuhur haqqında danışıldı. Mən Peyğəmbərdən soruşdum. Dedim, ya Resulallah, mən o zamanda olmayacağım. Peyğəmbər mənə müjdə verir ki, Allah səni yenidən qaytaracaq. Deyir ki, onu mənə deyəndən sonra mənim üçün fərqi yox idi dünya kimin əlindədir. Yani görürsünüz ne kadar mühümdür. Yani ben mühüm meselelerini tapdım. En mühüm mesele benim için budur ki, ben onun dövlətində yaşayacağım. Ondan sonra kalan şeyler efsanedir. Pulluyam, kasıbam, dünya kimin elindedir. Bütün meseleler önemli itirdi benim için. Kıyamet ne için önemlidir? Kıyamet onun için önemlidir ki, Allah'la görüşdü. Ve Allah'la görüşten daha mühim Allah'la görüşe hazırlaşmaqdır. İmam Zaman zuhuru Allah'la görüşün en esas hazırlık mərhələsidir. Esas mərhələsidir. İmam Zaman zuhuru dünyada Allah'la görüşe en güzel zemin yaradan bir hadisədir. İmam Zaman zuhurunun formalaştırdığı düzen Allah'la görüşe insanı süratle hazırlayır. İndi niye göre çetindir? Maniyeler çoxdur. Her taraftan mengenedir insan. Global belə bir sistem formalaşıb ki, Allah'a doğru hərəkət eləməyə imkan vermir. O kadar her taraftan düşüncəyə təzyiq var, ruha təzyiq var. Onu ki aradan aparacaq, elə rahat olacaq nəfəs almaq. Allah ətri yayılacaq. Allah'ı tapmaq asan olacaq, hiss eləyəcək insan ki, Allah səni çağırır. Dağdan, baxçadan, budağdan, ağacdan, yoldan, küçədən, bazardan, hər şeydən hiss eləyəcək. Bütün o yalancı xulya dünyanı çöktürəcək, həqiqət, reallıq rahat zuhur eləyəcək. Onda insanlar deyəcək ki, reallıq bu qədər yaxın imiş, bu qədər göz önündə imiş, imkan vermirdilər. Böyük bir təbliğat maşını işləyirdi, imkan vermirdi. Xırda məsələləri böyüt, böyük məsələləri kiçild, informasiyanı çoxaldı, 100 dənə xəbər, məlumat. Hey insanı, bax belə azdır ki, əsas məsələlər yadından çıxsın. İmam Zaman səsküyü yatıracaq. Süni səsküyü. Süni yaradılmış səsküyü. Sakit, aram bir mühit yaradacaq və bu kifayətdir ki, Allah zuhur eləsin. Allah çox yaxındadır, düşündüyümüz qədər uzaqda deyil. Düşündüğümüz kadar uzakta değil. Bunun için yeri üzerimizde işleyelim. Eh duası var deyip sübh namazından sonra okuyun. Ne diyeyim, nüdbə duası var deyip okuyun. Fərəc duaları var. Azum əlbəla. Bax bu dua çok təsirlidir. Təfəkkürlə, düşüncəylə adam özünü bıraksa, öz başına düzəlməyəcək. Yine bir özü tənzimləyəsən müəyyən məsələlərlə. El-mü'minu yəntəziru bi nurillah. Bu hədisi mən uşaqlıqda, gənzliyimdə əzbərləmişəm. Yadımdadır, bəzi dostlar var, bizim hədis dərslərimiz olardı. Onlar şahid idilər. Keçmişdə hələ bu məsciddən də əvvəl idi. Orada biz hədis deyib şərh eləyərdik. Şərhini bıraxardıq dərsdə iştirak eləyənlərə. Hədisi daha doğrusu müzakirə eləyərdik. Bu hədis yadda qalardı. Orada bu hədisi demişdi, El-müminu yəntəziru bi nurillah, mümin Allahın nuru ilə görür. Yəni, baxışı Allahın baxışı ilə eynidir. Allah nəyə deyir mühümdür, mümin de ona deyir mühümdür. Allah nəyə deyir əhəmiyyətsizdir, fikir vermə, keç yanından. Mömin ona deyir, bizde əksinədir. Allah deyir, fikir vermə bu dünyanın problemlerine. Xırda məsələdir, boş şeydir. Gəlib səni imtihan eləməyə görsün, sən kimsən, hadisəyə girmə, hadisə ötəridir. Biz deyirik, yox, ən mühüm məsələ budur.
Allah deyir bu mühüm deyil, biz deyirik mühümdür. Allah deyir ahirət mühümdür, qiyamət mühümdür. Biz deyirik yox, elə deyil. Düşünmürük. Önəmsiz şeyi önəmli sayırıq. Önəmlini önəmsiz sayırıq. Deyir İmam Sadiq Aleyhisselamın yanına gəldim. Əlini tutub mübarək saqqalından ağlayır. Deyir Mövlaya, Mövlaya. Mən də deyirəm ay Allah, Mövlaya kimə deyir bu? Bu özü imamdır, zamanənin imamıdır. Elə Mövlaya, ey mənim Mövlam, sənin zuhurun, qeybətin, qeybdə olmağın mənim yuxum aradan aparıb. Mənim ürəyimi parçalayır. Deyirəm, ağa, kimdən danışırsınız? Dedi ki, o, mən deyiləm, mən özümdən danışmıram təbii ki. Mən öz övladımın zuhurundan danışıram. Hələ dünyaya gəlməyən adamın zuhurunun həsrətini çəkir. Görün, məsələ nə qədər önəmlidir. Günümüzün neçə faizi bu düşüncədə bunu zikr edirik. Mən bir dənə sual verim mənə tamaşa eləyən adamlara, özümə və özüm də sual verə-verə, axırda cavabını tapanda xəcalətdən geri başıma aşağı salın. Məndən soruşuram özüm-özümdən ki, ay filan kəs, fikrin zikrün nədir? Fikrin zikrün nədir? Nə haqda düşünürsən? Dərdün nədir bugün? Cavab verəndə adam istəyir özünə desin ki, nə gündəsən sən? Nə vəziyyətdəsən sən? Nə haldasan? Mən heç kəsi danlamaq adətim yoxdur, xoşlamıram da, mən dinləyənlər bilir. Amma hərdən bir bədəndən kisə çıxartmaq da, çir çıxartmaq da lazımdır. Kisəçilik rolunu oynamalıdır minbərlər hərdən. Hərdən lazımdır bu. Deyir, getdim cəmkarana, dua elədim, məcid dolu idi. İmam zaman yuxuma gəldi, elə məcidin içində yuxuladım, yoxsa nə? Deyir, dedim, ağa, gör nə qədər adam gəlib məcidində dua eləyir, ibadət eləyir. Vaxtı çatmayıb mı gələsən? Deyir, dedi ki, onların hamısını qoy bir tərəfə, bir dənə o qoca kişidir mənim üçün gəlib. Hamısı öz dərdləri üçün gəliblər, öz hacətləri üçün gəliblər. Bir dənə budur, deyib, gedim cəmkarana, özünü istəyim. Allaha and olsun, onun özünün də ən mühüm məsələsi öz zuhurudur. Onun özünün ən mühüm məsələsi özünün zuhur eləməsidir. Çünki sən bir dənə ata olanlar var da məni dinləyənlərin içində, validen olanlar var. Bir şüşənin arxasından validen baxır, uşaq atasını görmür, ata uşağı görür. Görür ki, onu döyürlər, vururlar, əziyyət verirlər, görür vəziyyəti pisdir, heç nə eləyə bilmir. Elə hey fəryad eləyir, düzdür, deyənmərəm eləyə bilmir, amma tam gücünü sərf eləyə bilmir. Onun arzusu nə olar? Deyə bircə buradan çıxım, gedim, kömək eləyim ona. Elədir, bax, bu vəziyyətdədir. İmam zuhuru deyəndə bu nəzərdə tutulur. Bu nəzərdə tutulur. Soruşaq özümüzdən, əsas məsələ nədir həyatda və xəcalət çəkək? Çünki əsas məsələsi imam zaman olanın üzündən hiss olunur, yox, nurundan hiss olunur. Ətrindən hiss olunur. Baxanda üzünə gözünə görürsən ki, məst olub. O mövzunun içində qərq olub. Onu hiss eləyir. Amma bizim üzümüzdə o əlamət görsənmir ki, bizim əsas dərdimiz olsun. Çünki onun əsas dərdi olan o adamları görmüşük, az da olsa. Bəzilərinin görüntüsünü görmüşük. Görmüşük ki, dünyada yol gedir, amma elə bil dünyada deyil. Görmüşük elə adamları. Amma bizdə bu əlamətlər görünmür. Bizim üzümüzdə o əlamətlər özünü ifadə eləmir. Çünki o adamlardan imam zamanın ətri gəlir. Onlar hiss edir ki, hiss elətdirir ki, kimdirlər, fikirləri, zikirləri nədir. Hər bir şey deyir ona bağla. Salavatı onunla tamamla. Salavat dinən sonra dinən və əccəl fərəcəhum. Zuhurlarını tez elə. Hər şey, hər bir işi ona bağla. Sözümü yekunlaşdıracağım mən. Bir hədis deyim İmam Sadiq əleyhissalamdan. Deyir, ya Davud, Davud İmam Sadiqin səhabəsidir. Əbliğ məvaliyə anni əssalam. Deyir, mənim salamımı bizi sevənlərə çatdır. Salam çatdır və de, mən deyirəm, mən İmam Sadiq deyirəm. Allah rəhmət eləsin o iki nəfərə ki, oturub bizim işimizi yad eləyirlər. Əmrəna gəlir, əmrəna bizim işimiz. İşimiz hədislərdə, yəni vilayət haqda danışırlar. Oturub bizim vilayətimizi müzakirə edirlər, danışırlar. Mən dua eləyirəm, Allah rəhmət eləsin onlara. Fə innə salisəhuma mələkun yəstəğfiru ləhuma. Deyir, ikisi toplaşıb, ikisi oturub bizdən danışırsa, Əhl-i Beytin vilayətindən. Üçüncüsü mələkdir ki, onlar üçün istiğfar eləyir.
Onların bağışlanmağını Allah'tan istəyir. Ondan sonra deyir, Allah baxır bunlara mələklər içində fəxr eləyir. Fə innə fi içtimaikum və müzakiratikum əhya əna. Deyir, sizin bir yerə toplaşıb, biz haqda danışıb, müzakirə eləməyə vüzdə bizim diriliyimiz var, Əhl-i Beyt deyir. Bizi dirildirsiniz bu vasitə ilə. Bizi belə dirildirsiniz. Və xeyrun nas, sözə baxın, xeyrun nas min bədina, deyir, bizdən sonra cəmatın ən üstünü, ən xeyirlisi kimdir? Mən zakərə bi əmrina və dəa ilə zikrina. O adamlar ki, bizim işimizdən, vilayətdən danışır və cəmatı bizə tərəf çağırır. Yəni, bizi cəmata xatırladırlar. Bizim zikrimizi cəmatın yadına salırlar, xatırladırlar.